Quba rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı silsilə əməliyyatlar keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin əldə etməsi, saxlaması, daşınması və satmasında şübhəli bilinən Şamaxı rayon sakini Şahin Rüstəmov Quba rayonu ərazisində saxlanılıb. Həmin şəxsin üzərinə baxış keçirilən zaman 6 kilogramdan artıq narkotik vasitə olan marixuana aşkar olunaraq götürülüb. Hara sakinisiniz? Şamaxı rayonu. Nəyə görə saxlanmısınız? Külli miqdar narkotiklə. Nə qədər idi narkotik miqdarı? 6 kilo. Peşmansız tutulmuş əməliyyərə? Bəli. Keçirilmiş digər əməliyyat axtarış tədbirləri zamanı isə rayon sakini Tural Süleymanov və Xaçmaz rayon sakini Xanlar Ağayev saxlanılıb. Həmin şəxslərin üzərlərinə baxış keçirilən zaman xeyli miqdarda narkotik vasitə olan marixuana aşkar olunaraq götürülüb. Bu rayon 2-ci miqəri kənd 6-cı məhəllə sakini narkotik vasitə ilə saxlanmışam. Peşmansız tutulmuş əməliyyərə? Tutulmuşuz direksiniz. Narkotik vasitələrini nə məqsədlə daşıyırdınız üzərinizdə? İstifadəçiyəm. Nəyə görə saxlanmısınız? Narkotik vasitələrini satışında günahkar olmuşam. Satışına məşğul olmuşsunuz? Bəli, narkotik vasitələrini satışım. Peşmansız tutulmuş əmələ görə? Əlbəttə ki, azmışdı uşaqlar. Hazırda hər iki faktla bağlı Quba rayon polis şöbəsində cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə hər üç şəxsin barəsində həbs qəti imkan tədbiri seçilib.